şapımız dövürdə də hər addımız demək olar ki, budur. Bəzən müəyyən səbəblərdən bulunsa da əlməsiyyə çıxılması kimi hallar olur. Tədavüldə kağız əskinasların olması isə hər bir vətəndaşın belə vəziyyətlə qarşılaşmasını təbii hala çevirir. Zədələnmiş əskinasının ödəniş vasitəsi olaraq qəbul olunmaması problemi bir qədər artırır. Nominal aşağı olduqda bu qədər də əhəmiyyət verilməsə də, yüksək olduqda hər kəs müəyyən yol axtarmağa çalışır. Zədələnmiş pulu xərcləmək fikrindən düşən vətəndaş bu cür əskinası ya digər pulların arasında qarışdırıb başqasına verir, ya özü müxtəlif vasitələrlə bərpa etməyə çalışır. Böyük vasitələrdən gəlsən, alış-veriş edirsən belə, onun pulun içərisində görsən, elə verirlər ki, özündə hiss eləmirsən və yaxud bilmirsən, onu qaytarmağa çıxmaqlar, ilətlər qəbul edə bilir, götürmürlər. Magazinə verdə pulu, götürən olmadı, cırıb pulu. Bankomata da saldım hətta. Bankomata özünə götürmədə qaldı bacılar. Nə qədər bacılar var isə, 5 dəfə bacı gəlsin, bir pulu cırıb pulu götürmədə. 50 manatın demək olar ki, baş tərəfindən bir balaz hissə yoxdur. Nömrələr hamısı üstündə deyir ki, bu biz. Hansı bu kişilərlə barışa heç bir şey yox. 5 manat da oldu. 50 manatdan sonra 5 manat da oldu. Onu da qorudan siz statik gözləyirsiniz. Bu şükür edirsən sonra götürür. Kimə deyirsən deyirmə. Bəs bu kim deyirdi? Mərkəzi Bank haqqında Azərbaycan Respublikası Qanunu 4-cü maddəsində və Azərbaycan Mərkəzi Bankının 3.3-cü bəndinə olaraq tədavülə yararlı pul nişanları məhdudiyyətsiz dəyişdirilir. Bunun üçün istənilən şəxs komersiya banklarına, Mərkəzi Banka və onun qurumlarına əlavə haqq ödəmədən müraciət edə bilər. Banklara bunların ekspertizasının təşkil və aparılması qaydasına əsasən heç bir banklara yəni məhdudiyyət qoyulmadan tədavülə yararlı, tədavülə yararsız, hər nüsbət olmayan, və bütün bir hissədən ibarət səddinin 60%-dən az olmayan hissəsini saxladıqda qəbul etməli və dəyişdirməlidir. Ancaq bəzi pullar var ki, dəyəri ödənilmir. Bunun da bir sıra səbəbləri var. Bir neçə hissədən ibarət ola bilər, amma bütün bir hissə saxlaya bilər və müştəri tərəfindən hərzə ilə qəbul olunur. Hərzə üç nüsxədən ibarət olur. Bir nüsxəsi həmin namlanla, əsrinazla bərabər Mərkəz Banka yollanır. Mərkəz Bankdan əgər rəy müsbət olsa, müştəriyə həmin pul yox, əgər dəyər ödənilməsə, məsəl üçün, müştəri tərəfindən verilən pul, səddin 60%-dən az hissəsini saxladıqda belə pullar dəyər ödənilməsə. Səddin tam olmayan əskinasların səddini müəyyənləşdirmək məsələsinə gəldikdə, bunun üçün 200 damalı cədvəllərdən istifadə olunur. Alınan damaların sayı 120-dən az olmadıqda, əskinasın nominal dəyəri ödənilir. Metal pullar dəyişdirilməsi də kağız əskinaslardakı kimidir. Müştərilər tərəfindən də kağız əskinaslarla bağlı kifayət qədər müraciət olunur. Metal pullarla yəni müraciət qədər. Amma əskinaslarla bağlı hər gün yəni müştərilərimiz aydın demələrdən çoxdur ki, kağız pullarla bağlı müraciət olunur. Təlimata uyğun olaraq da biz onu Mərkəz Bankına təqdim edirik. Banklara qaytarılan zədəli əskinasların aqibətinə gəlincə, tədavüldən çıxarılmış pul nişanları müəyyən edilmiş qaydalar əsasında məhv edilir. Yəni, həmin pullar təkrar tədavüldür.